Hörmətli tamaşaçılar, ETV Xəbərin saat 9 buraxılışı efirdədir. Studiyada Elnarə Məmmədlidir. Fransa Azərbaycandakı səfirini məsləhətləşmələr üçün geri çağırmaq qərarına gəlib. Bu barədə Fransa Xarici İşlər Nazirliyinin bəyanatında deyilir. Səfir Anbuayının artıq Fransada olduğu və Prezident Emmanuel Macronun diplomatı qəbul etdiyi bildirilir. Tbilisidə xarici agentlər haqqında qanun layihəsinə qarşı geniş miqyaslı etiraz aksiyası keçirilib. Gürcüstanın Daxili İşlər Nazirliyinin məlumatına görə aksiyada ictimai əsayişi pozan 14 nəfər saxlanılıb. Yaralıların olduğu bildirilir. Qeyd edək ki, xarici agentlər haqqında qanun layihəsi 2023-cü il fevralın 14-də Xalqın Gücü İctimai Hərəkatının deputatları tərəfindən parlamentə təqdim edilib. Martın 7-sində Gürcüstan Parlamenti Xarici Təsir Agentləri haqqında qanun layihəsinin birinci variantının birincini oxunuşda qəbul edib, lakin paytaxtdakı kütləvi etirazlar səbəbindən təşəbbüsün qəbulu ləngiyib. Sənəd qeyri-hökumət təşkilatlarının, kütləvi informasiya vasitələrinin və xarici dövlətlərdən maliyyə alan subyektlərin reyestrinin yaradılmasını nəzərdə tutur. Hər dəfə qanun layihəsinin parlamentdə müzakirəsi insanların etirazı ilə qarşılaşıb. Müxalifət və vətəndaş cəmiyyətinin nümayəndələri hesab edirlər ki, qanun layihəsinin qəbulu demokratiya və şəffaflığa ciddi zərbədir. İsrail-Həmas müharibəsində ölənlərin sayı artmaqda davam edir. Belə ki, İsrailin Rəfaha növbəti hücumu nəticəsində 7 nəfər ölüb, onlardan 4-ü uşaqdır. Qeyd edək ki, oktyabrın 7-sində İsrail-Fələstin münaqişəsinin yeni mərhələsi başlayandan bəri qəza zolağında ölənlərin sayı 34 minə yaxındır. 76.465 nəfər isə yaralanıb. Türkiyədə Baykar şirkətinin yeni Kemankeş 2 mini smart qanadlı raketi ilk sınaq uçuşunu uğurla başa vurub. Raketin uçuş məsafəsi 200 kilometrdən çoxdur ki, bu yüksəklik də ona çətin hava şəraitində belə hədəfləri məhv etməyə imkan verir. Birləşmiş Ərəb Əmirliklərində son 75 ilin ən yüksək yağıntısı qeyd alınıb. Belə ki, yağan güclü leysan yağışı bir sıra magistral yolları və küçələri su altında qoyub. Əl-Əyn şəhərində gecə ərzində yağıntının miqdarı 255 mm, Dubayda isə 30 mm-dən çox olub. Şəhərdə narıncı təhlükə səviyyəsi elan edilib. Əlverişsiz hava şəraitinə görə Dubay Beynəlxalq Hava Limanında ümumilikdə 45 aviareys ləğv edilib. Dövlət qurumları, eləcə də bir çox özəl sektor müəssisələri məsafədən işləməyə keçiblər. Əlverişsiz hava şəraiti məktəbləri və universitetləri distant təhsilə keçməyə məcbur edib. Və sonda Yunanıstanda Parisdə keçiriləcək yay oyunları üçün Olimpiya məşəli yandırılıb. Tədbir bir sıra rəsmi şəxslərin iştirakı ilə keçirilib. Yunanıstanın Milli Olimpiya Komitəsi avar çəkmə üzrə Olimpiya çempionu Stefanos Duskosun Yunanıstanda ilk Olimpiya məşəlçisi olacağı və bunun ardınca ölkədə 11 günlük Olimpiya məşəli estafetinin başlayacağı açıqlanıb. Məşəli 600 məşəlçi daşıyacaq. Qeyd edək ki, Olimpiya məşəli Yunanıstan ərazisi üzrə 5202 km və dəniz boyunca 1043 km məsafə qət edəcək. Dinle. Bu saatdan da çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.